İsmayıllı Lahıc avtomobil yolunda sürüşmə olub. Bir qəsəbə və 12 kəndin rayon mərkəzi ilə əlaqəsi kəsilib. Hadisə ötən gün axşam saat 18:00 radələrində baş verib. İri qaya parçasının dağdan qoparaq yolun hərəkət hissəsinə düşməsi nəticəsində yol bağlanıb. Gecə saatlarında buradayıq. Buradasınız ailəvi, elə? Ailə Yol. Gözləyirsiniz ki, Hada inşallah yəqin ki açılar da. yol açılar. Dağ dağılıb da dağın açılmağını gözləyirik. Bir gedəsiniz Laza. Hardan gəlirsiniz? Təzə kənddən. Təzə kənd gəlib Laza gedirsiniz, elə? Yolda qalmısınız. Yolun bağlanması həmin ərazidən hərəkət edən sürücülərin işini çətinləşdirib. Dünəndən saat 6-dan sonra bağlanıb, dağ uçub, böyük bir qaya parçası yola düşüb. Böyük bir qaya parçası, o çəkisi bilinməyən 100 tonlarla olan bir qaya parçasıdır. Rayonla əlaqəmiz kəsilib, gəlişimiz kəsilib təmiz. Amma yol dərəsinin işçiləri, texnikalar töküblər burada. İndi yəqin inşallah gücümüz çatdığı qədər və bizə köməkliyi nə lazımdır, yolu açılmağına köməklik eləyər. Nə qədər adam qalıb təxminən yolda? Valla qalıb da, indi gediş-gəliş qalır. Hər gün gedənlər, kənd çoxdur da. Kənd çoxdur, gedən olur, gələn olur. Bu dəqiqədə hal-hazırda indi yaxınlığa qoymurlar ki, qaya parçası gəlib maşın azadı dəyər, ona görə uzaqlaşdırırlar. O tərəfdən də uzaqlaşdırılır, bu tərəfdən də uzaqlaşdırırlar. Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirib ki, hadisədən dərhal sonra əraziyə agentliyin əməkdaşları və xüsusi texnikalar cəlb olunub. Lahac-Burovda avtomobil yolunun 17 və 17,2 kilometr hissələrində qaya uçqunu baş verib. Hadisədən dərhal sonra əraziyə agentliyimizin əməkdaşları və xüsusi texnikalar cəlb olunub. Gecə boyu yolun hərəkət hissəsinin qaya parçalarından təmizlənməsi işləri aparılıb və hazırda da davam etdirilir. Uçqun baş verən ərazilərindən birində təmizləmə işləri artıq yekunlaşıb, digər hissədə isə işlərin yaxın saatlarda başa çatdırılması planlaşdırılır. Qeyd edək ki, hazırda yolda nəqliyyatın hərəkəti tam bərpa edilib. Uçqun baş verən ərazilərdən birində təmizləmə işləri artıq yekunlaşıb. Digər hissədə isə işlərin yaxın saatlarda başa çatdırılması planlaşdırılır. Rafiq Həsənov, Elçin Məlikov, Aytən Fehruz, Xəzər xəbər.